Zəfər bizimdir, bizim. Qəlbimiz döndü dağa. Yollar bizi aparır, gedirik Qarabağa. Artıq sevinmək, sevincdən kədərlənmək, 30 ildən sonra öz doğma torpağına qayıtmaq növbəsi onlardadır. Bəli, daha 22 ailə, 62 nəfər Füzuli sakini doğma Füzuliyə qayıdır. Müharibə abahavası başlamamışdan öncə mən Füzuldən valideynlərim tərəfindən çıxarılmışdım. Bu günləri bir iş xanımı olaraq, bir Azərbaycan vətəndaşı olaraq, müstəqil bir vətəndaş olaraq sülh əminamanlıq içərisində illərdə ata-baba ocaqlarımıza həsrət qaldığımız torpaqlara geri dönürəm. Və o anıları, arzuları, yaşadığım hissləri fikirlər söz tapıb ifadə edə bilmirəm. Hər bir Azərbaycan xalqının gözünüz aydın olsun deyirəm. Bütün sevgimi qəlbimdə yaşayıram. Beş yaşda çıxmışam. Mən də artıq 35 yaşım var. Qayıdırıq artıq. Sevinirik, təbii ki, sevinirik qayıtmağımızla bağlı. Könül istəyirdi ki, ata da burada olaydı. Allah hamısına rəhmət eləsin, olanına rəhmət eləsin. Balam sevinə-sevinə gedir. O uşaqlar, o nəvələr məktəbdə ağlaya-ağlaya çıxıblar. Uşaqlardan ağlaya-ağlaya ayrılıblar. Allah peşman eləməsin bizi. Yenə də Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Yerləri cənnət olsun, ruhları şad olsun. 4 nəfərlə çıxmışdıq, indi 7 nəfərlə gedirik. Sevinç hissiylə, onu mən deyə bilmirəm. Onu o qədər çətindir ki, o qədər sevinirəm ki, vallahi. Sevincimin həddi hüdudu yoxdur ki, mən öz vətənimə geri dönürəm. 2 otaqlı mənzil veriblər bizə. Çox sevinirəm. Həddim hüdudu yoxdur həqiqətən sevincimin. İndi sevincək böyükdür də bizdə. Arzu edirik ki, gedək oranın havasını, ləzzətini bir görək də. Qabaq 44 yaşında gəlmişəm, birində 75 yaşım var.